Kanalımıza müraciət edən Rüfət Qurbanov Ağdam rayon icra başçısından şikayətçidir. Belə ki, ikinci qrup əlil asma xəstəsi olan vətəndaş vəziyyətinin ağırlaşması səbəbiylə əmək qabiliyyətini itirib və bunu Ağdam rayon icra başçısı Vaqif Həsənova bildirərək həyat yoldaşı üçün iş istəyib. Vətəndaş iddia edir ki, bunun qarşılığında icra başçısı ona hədə-qorxu gəlib. Azərbaycan Respublikasının prezidentinə müraciət edən vətəndaşın daha ətraflı öz dilindən eşidək. Mən Ağdam rayon məcburi köçkünü Qurbanov Ülfəd Əliqismətoğlu Bərdə rayonunda 866 nömrəli qəsəbədə qalılan bina 11 mənzil 19-da. Mən özüm deməli ikinci qrup asma xəstəliyindən əziyyət çəkirəm. İkinci qrupam şəhid evladıyam. Deməli mən buradan müraciətim Azərbaycan Respublikasının prezidentinə də və VİSSA prezidentinə bildirmək istəyirəm ki, Ağdama təyin 2 ildir təyin olunmuş Ağdamın icra başçısı Vaqif Həsənova 2 il müddətində müraciət eləməmişdi bir ikinci qrup əlil kimi, nə bir şəhid evladı kimi. Müraciət eləməmişdi. Amma o deməli martın 18-ci gündə saat 11:00-da mən Ağdam icra hakimiyyətinin başçısına qəbulunda olarkən ona müraciətimi bildirdim. Mənə dedi ki, iş güc yoxdur. Mən də ona müraciətdə bildirmişdim ki, mənim özüm ağır xəstəyəm. Xəstəxanadan təzə çıxmışam. Mənim yoldaşıma bir bu Bərdə rayonunda 866 nömrəli qəsəbənin ya məktəbində, ya bağçasında bir iş versin. Çünki bu 866 nömrəli qəsəbə birbaşa Ağdam icra hakimiyyətinə tabidir. Cənab Prezident, hörmətli Mehriban xanım, məlumuz olsun ki, mən bir şəhid evladı kimi, ikinci qrup əlil kimi, bir asma xəstəliyi olan bir insan kimi ona müraciət eləsəm də mənə hədə qorxu gəldi, dedi nə iş var, nə güc var. Mən də buna dedim ki, cənab bacı, imkanı olanları götürürlər, imkansızları götürmürlər. Belə bir bacıya xahiş elədim. Vaqif Həsənov, Ağdamın icra bacısı, dedi ki, əlin hara gəlir, mənə dedi ki, İş yox, güc yox, mənə hədə qorxu gəldi. Hədə qorxu gəldi məhkəmə ilə, polis ilə, prokurorluqla. Ümumiyyətcə, deməli, Ağdam sakinləri Vaqif Həsənovun əlindən bezibdir. Bu adam elə bil Ağdam sakinlərindən bir qənim kəsilib. Bu adam nə ölkə başçısının dediyi sözləri icra eləmir, nə vətəndaşı normal vəziyyətdə qəbul etmir, vətəndaşlara qışqırır, vətəndaşlara acıqlanır, bir söz demək olmur. Vaqif Həsənov ümumiyyətcə Ağdam sakinlərini ölkə başçısından, bu devlətdən narazı salıb. Cənab Prezident, məlumuz olsun ki, Vaqif Həsənov biz şəhid ailələrini, nə adi vətəndaşlara qanı durur, bizə şikayətimizə baxmır, ümumiyyətcə vətəndaşları heç ümumiyyətcə vətəndaşların heç bir sözünü icra etmir. Bu gəlib Ağdam icra hakimiyyətinə oturandan bəri, burada oturandan bəri Vaqif Həsənov nə şəhid ailəsi, nə vətəndaşların, nə əlillərin, heç bir mülkü cəmiyyətlərin də problemini həll eləmir. Bizim buradan xahişimiz odur ki, Vaqif Həsənovu tez bir zamanda bu vəzifədən azad eləyəsiniz. Çünki cənab prezident, məlumuz olsun ki, dəfələrlə Ağdam sakinləri, imkansız ailələr, kasıb ailələr onun qəbulunda olarkən hamını incik salır, hamının üstünə qışqırır və bizə də heç bir xoş gəlməyən belə rəftar eləyir. Biz vətəndaşlar da incirik, küsürük. Biz də heç bir orqana bilmirik ki, Vaqif Həsənovdan icra hakimiyyəti nə kimə müraciət eləyir. Bizim ancaq bu ölkədə müraciətimizə ancaq siz baxa bilərsiniz. Çünki Vaqif Həsənov özündən o qədər razıdır. Özünü o qədər arxeyindir ki, vətəndaşların şikayətini dinləmək istəmir. İndi biz bilmirik ki, kimə müraciət edək, kimə şikayətimizi bildirək. Vaqif Həsənovun əlindən bezmişik. Biz artıq dərəcədə xahiş edirik ki, Vaqif Həsənov bu Ağdamın icra başçısından çıxardasınız. Bunun yerinə başqa bir icra başçısı təyin edəsiniz. Vaqif Həsənova da tapşırıq verəsiniz. Bu Vaqif Həsənov bu millətlə normal rəftar eləmir. Vaqif Həsənov bu millətin elə bir ki, qanını içmək üçün gəlib ora. Bu millətin əsəbi ilə oynamaq üçün gəlib ora. Vaqif Həsənov, ümumiyyətcə biz vətəndaşları incik salıb bu ölkədən. Bu vətəndaşlıqdan insanları bezdiribdir. Azərbaycan vətəndaşı olmağa millət narazı olur ki, mən Azərbaycan vətəndaşıyam. Çünki belə Vaqif Həsənov kimi belə məmurlar gəlib bizim başımızda rəhbərlik eləyəndə ondan axırı bu olur. Mən buradan xahiş edirəm. Adamın deputatı Bəxtiyar Əliyevə. Mən oradan da xahiş edirəm ki,
Cənab Bəxtiyar müəllim, siz də xahiş edirəm bu vətəndaşları incitdiyinə görə siz də bir Vaqif Həsənovla bir maraqlanasınız, görəsiniz bu sakinlərlə Vaqif Həsənov dəfələrlə bütün YouTube kanallarda Vaqif Həsənovun haqqında bu rolə video çıxışlar var. Bu boyda narazılıq var. Siz də bizim bu vətəndaşların, Ağdam sakinlərinin şikayətini dinləyəsiniz. Siz də bizim şikayətini dinləyib görəsiniz ki, həqiqətən də Ağdam sakinləri bu devlətdən, bu ölkədən narazılıq eləyir. Ona görə ki, Vaqif Həsənov bu işlərin hamısını yaradır. Artıq dərəcədə sizdən xahiş edirəm. Vaqif Həsənov haqqında tədbir görürsün. Bu da bundan qabaq da dəfələrlə icra başçıları, başqa rayonun icra başçılarını cinayət işi açılsana Vaqif Həsənov ondan hələ bir dərs götürməyib. Çünki Vaqif Həsənovun arxasında duranlar var. Vaqif Həsənov kimləsə belə görə tapşırıq alırsa, indi bilmirik bu kimdən tapşırıq alır ki, bu boyda milləti incidir, ölkə başçısından narazı salır, bu devlətdən narazı salır. Cənab Prezident, xahiş edirəm ki, tez bir zamanda bizim səsimizə səs verəsiniz, Vaqif Həsənovun haqqında bir tədbir görəsiniz. Artıq dərəcədə ağdamlar adından, vətəndaşlar adından biz sizdən xahiş edirik. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır.